Hər vaxtınız xeyir, Sportal TV və Sportboxun ortaq yayımında futbol söhbətlərimiz, buraxılışlarımız davam edir. Həmkarım Emin Abbasovla birgəyəm. Bu dəfə biraz fərqli formatımız var. Müzakirə, söhbət edəcəyik, qonağımız var. Uşaq futbolundan danışırıq. Ölkədəki uşaq futbolunun vəziyyəti, akademiyalar və ən əsası son günlər bu mövzuda gündəmdə olan Qarabağ və onun akademiyasından danışacağıq. Kiçik bir giriş olaraq həmkarım Emin Abbasov iki tərəfdən məsələyə baxacaq. Həm jurnalist olaraq, media nümayəndəsi olaraq öz məsələyə baxışını göstərəcək, həm də futbolda fəaliyyəti olmuş, xüsusilə uşaq futbolu ilə yaxından maraqlanan fəaliyyəti olmuş bir şəxs kimi. Qonağımız isə Avtandil Hacıyevdir, Qarabağ Futbol Akademiyasının koordinatoru. Xoş gördük. Demək olar ki, Qəbələnin qatıldığı bütün yarışlar, üstəgəl Sabah son illərdə qatılır, acı məğlubiyyətlər alır. İndi Qarabağ 19 yaşları oynadı, orada da kifayət qədər böyük hesablı və acı məğlubiyyətlər yaşandı. İndi mən başa düşürəm ki, bəlkə qısa zamanda hazırlaşmaq vaxtı olmadı, düzəməlli. Digər tərəfdən, hətta mən bunu tək vaxta da bağlamıram da. Yəni, bugün Qarabağda bu alınmırsa, Sabahda alınmırsa, dünən Qəbələdə alınmayıbsa, deməli, ümumiyyətlə biz o Gənclər Liqası səviyyəsində çox geridəyik. Heç cür elə bil ki, oradakı rəqiblərlə başa-baş futbol oynamaq, mərhələ adlamaq, o standartlara və sürətlərə ayaq verə bilmirik. İndi mənə maraqlı gələn odur. Biz nə eləməliyik, necə eləməliyik ki, söhbət heç ondan gelmir ki, məsələn 6-10 keçidinizdə siz orada qələbələri sıralayasınız, play-off atlayasınız, bu açıq özdə real görünmür. Amma ən azından başa-baş oynamaq üçün, hardasa bizim bir neçə futbolçunun deyək ki, orada diqqətləri çəkməsi üçün, hardasa o standartlara müəyyən mənada ayaq vermək üçün, bu illah da Qarabağın adına demirəm. Ümumən deyək ki, bax, Sabah hər il qatılır da, görürsən ki, onlar da Azərbaycan çapında nəticələr qazanırlar. Amma 2 ildir oynayırlar. Keçən il İsveçrə klubuna bir hesablı Bazelə məğlub oldular. Hətta orada 6-0 deyəsən uduzmuşdular. Mən bir-iki dost danışda soruşdum ki, necə olub ki, 6-0 uduzuldu ki, abi bəxtimiz gətirib. Bəxtimiz gətirib ki, 6-0 uduzmuşduq da. Yəni, o qədər səviyyə fərqi yüksək olub. Bu il Manta deyəsən 5-0 uduzdular orada. Və eynən də Qarabağda 7-0, 8-0 dəqiq xatırlamıram hesabları. Yəni, nə hansı işlər görülməlidir ki, indi əsliləri biz də başa düşürük ki, indi o klublarla bəlkə şərait baxımından falan, amma siz bunu istəyən biraz da detallı deyəsiniz ki, bu tamaşaçılar başa düşdüm ki, burada axsaqlıq nədən ibarətdir ki, biz belə deyək, bəlkə 10 il geridəyik 19 səviyyəsində. İndi Qarabağın əsas komandası səviyyəsində indi Qurban müəllim legionerləri gətirir, bir futbol baxışını indi 19-da bunu eləmək olmurdu, çünki orada da meyarlar var da, öz yetirmən olmalıdır. Məncə legioner bir neçə nəfər olmalıdır, filan. Orada necə eləyək ki, Qarabağın o bir kiçik modelində 19-da yaradaq? Qarşılaşdığımız hər bir rəqibin futbolçusunun transfer marketdəki adını yazırıq. İndi hansı ki oyundan qabaq yazırdıq. Hər birinin qiyməti belə deyək, yüksəkdir və hətta elələrdə də var ki, bizim Premyer Liqada çıxış edən klubun büdcəsi qədər qiyməti var. Bugün bizim onlara nə təklif edə bilərik oyun baxımından, təbii ki, istək baxımından, mübarizə baxımından nələrisə belə deyək, ortalığa qoymaq olar, amma artıq futbol tək istək və mübarizədən ibarət deyil. Yəni, getdikcə futbolun özü də inkişaf edir, sürətlənir və artıq bir elmə çevrilir. Avropada xüsusilə bu futbolun mərkəzidir və biz onunla ayaqlaşmaq istəyiriksə, təbii ki, bu yöndə də illərlə ciddi iş görülməlidir ki, bu bizim indiki gənclər üçün nəsib olmayıb. Yəni, onların keçdikləri qızıl öyrənmə dönəmlərində bəlkə istənilən səviyyədə öyrədilməyib. Amma bu o demək deyil ki, biz burada hər hansı bir məşqçini qınamalıyıq. Yəni, burada qınaq obyekti fərdi deyil, ümumi yanaşmaq lazımdır ki, hər birimizin demək ki, bu gənclərin üzərində belə deyək, lazım olan qayğını, diqqəti göstərməmişik. Amma hesab edirəm ki, hər bir belə deyək, gəncin özünün üzərində də məsuliyyət var ki, fərdi keyfiyyətlərini yüksəltsin. Elə futbolçular var ki, zəif ölkələrdən çıxırlar, amma özünü fərdi inkişaf etdirə, istər fiziki, istər belə deyək, digər aspektlərini
müəyyən səviyyəyə gəlib çıxa biliblər. Belə gənclər bizdə də var və hər il artıq belə deyək, bir aradan sonra əsas komandada debüt etməyə şansları getdikcə çoxalır. Necə ki, keçən il debüt edən oyunçularımız oldu. Bu il artıq yeni oyunçular var, məşqlərə qatılırlar və bunun belə deyək, tezləşməsinin belə deyək, fikri də biz tərəfdən yaranır ki, bu gənclərin lazım olan məşqləri görməkləri, lazım olan sürəti, dinamika görməkləri bəlkə aşağı liqalarda istedadlı futbolçular üçün istənilən səviyyədə olmaya bilər. Ona görə 15, 16, 17 və ya 18 yaşında artıq əsas komandanın məşqlərinə qoşulmağa, əsas komandanın məşqçiləri ilə belə bir söhbətimiz olur və onlar da bunu müsbət qarşılayırlar ki, istedadlı gənclər vaxt gecikdirmədən bizim sıralarımıza qatılıb, ən azından məşq etməyə başlasınlar. 19-larla bağlı bir sualım da var aslında. Mən indi Gənclər Liqasında, Çempionlar Liqasında buna qədər bir xeyli oyun keçirmişsiniz. Bu rəqiblərdir, böyük klublardır. Orada sizi belə təəccübləndirən və yaxud da maraqlı fakt ola bilərək, biləcək nəyə qeyd edə bilərik ki, məsələn, sizdə o təəssürat yaranır ki, doğrudan da bu yaşda futbolçuda bu ola bilərmiş və yaxud da bu komandalarda belə şeylər ola bilərmiş. Məsələn, ortada Chelsea var, Bilbao var. Açığı 19 yaşında yarı peşəkar kimi bizim fikrimizcə hesab olunur. Hətta ölkəmizdə belə bir fikir var ki, 19 yaşlı hələ peşəkar sayılmır. Amma qarşılaşdığımız komandalar tam peşəkar səviyyədə olduqlarını görmək olur. Bunların həm oyun baxımından, həm taktiki, həm fiziki baxımdan, həm oyunun sürəti, düşüncəsi, futbolçuların görmək bir qədər mənə təəccübləndirdi. Bəlkə də belə deyim, rəqiblərimizin oyununun onların əsas komandalarından fərqləndirən çox az amil görmək olardı. Çox oxşarlıqlar var 19 yaşlı bir Avropa komandasının əsas komandası ilə oyunlarında. Amma bunun bugün bizim gənclərə şamil etmək çətindir. Çünki əsas komanda ilə bir böyük qopma hiss olunur, həm o səviyyədə oyunlarda. Amma təbii ki, bu daxili çempionata şamil olunmur. Daxili çempionatı bəlkə də ən yaxşı yaş qruplarından biri bizim gənclərdir. Və oyun baxımından da, nəticə baxımından da biz əgər müqayisə aparırıqsa Avropa ilə təbii ki, bizi təəccübləndirən Avropadakı 19 yaşlıların artıq peşəkar bir futbolçu statusunu qazanıblar, belə deyək. Sənlə davam edək, indi Qarabağda qayıdarıq yenə. Ümumi baxanda ölkə futboluna bayaq fasilədə də danışdıq. Sual həddindən artıq çoxdur, mövzu çoxdur. Amma bir məsələ var, sanki məndə elə bir təəssürat var ki, bu akademiya dediyimiz hazırda akademiyası olan klublar da formal olaraq fəaliyyət göstərir. Yəni adı akademiyadır, amma real işdə akademiyaya aid çox az iş var və sanki bir növ ayrı-ayrı funksionerlərdə, klublarda da futbolçu yetişdirib satacağına ümid edənlər çox azdır. Buradan yola çıxaraq belə ümumiləşdirsək, ölkə futbolunda, akademiyalarda belə gözə batan böyük problemlər və AFFA'nın indi qarşıda inkişaf strategiyası var da. Bu strategiyada bu uşaq futboluna bağlı klubları stimullaşdırmaq üçün hansı işlər görülməlidir? Birincisi, o inkişaf strategiyası ilə bağlı hələ də suallar çoxdur və açıq qalır. Çünki məndə olan məlumata görə hələ ki strategiya başlamayacaq, amma müəyyən layihələr həyata keçiriləcək. Yəni strategiyada mən bildiyim qədər 8 regional futbol akademiyasından söhbət gedirdi və hər regional futbol akademiyasının nəzdində 8 meydançalı, böyük inzibati binalı, çoxlu məşqçili futbolçulu bu cür struktur nəzərdə tutulurdu. Hələ ki bunu eləmək biraz çətin məsələdir. Çünki kifayət qədər böyük maliyyə tələb eləyir və o maliyyənin mənbəyi hələ ki məlum deyil. Çünki AFFA'nın prezidenti Rövşən Nəcəf də bir neçə dəfə bu məsələyə toxunub ki, bunun üçün əlavə sponsorlara, investorlara ehtiyac var. Bugün AFFA'nın öz daxili imkanları hesabına bunu həyata keçirmək mümkün deyil. Çünki şəxsən mənim hesablamalarıma görə ölkə ərazisində əgər 8 böyük regional akademiya tikilsə,
bu hardasa bəlkə yalan deyirəm, 500 milyon, 800 milyon manat, bəlkə daha çox vəsait tələb edir. Mənim beynimdə o canlandırdığım infrastrukturdan söhbət gedir. Ona görə hələ ki o necə icra olunacaq, ümumiyyətlə sona qədər icra olunacaqmı, bunu deyə bilmərəm. Məndə olan informasiyaya görə 1 ya 2 belə bu tip akademiyanın tikilişi nəzərdə tutulub. Bilmirəm hansı regionlardan söhbət gedir, amma belə başlayacaqlar. O ki qaldı ümumən Azərbaycan futbolunda uşaq futbolunun yeri. Birincisi, bax mən həmişə baxmışam, gəlin gedək küçədə də saxlayaq, az çox ağlı kəsən bir adamdan soruşaq ki, yaxşı, ölkədə futbol yoxdur, nədən başlamayıq? Hamı bir ağızdan deyəcək ki, uşaq futboludur. Bu artıq belə dilə düşmüş bir ifadədir. Amma nə cür eləyək, hardan başlayaq, hardan bitirək? Bax burada belə polemikaya açıq bir mövzudur və hərənin bir baxışı var. Mən elə 2017-18-ci illərdə Qolas saytına belə bir açıqlama vermişdim ki, AFFA klubların üzərindən daxili o 10-11 yaş uşaq qrupu tələbini götürməlidir. Yəni UEFA-nın standartlarında 4 yaş qrupu tələb kimi qoyulub, 2 komanda olmalıdır U15-ə qədər, 2 komanda ondan yuxarıda. Məsələn, elə 10 il əvvəl təxminən indi bəlkə illəri tam da dəqiqliyinə demirəm, 1-6-7 il əvvəl Gürcüstanda belə bir qərar verildi ki, klublar artıq sərbəstdirlər. Bütün yaş qrupları saxlamaq deyə məcburiyyət yoxdur. Kim istəyir saxlaya bilər, buna bir qadağa da yoxdur, amma minimum standartlar 4-dür. Mən bu söhbəti bəzi mütəxəssislərdən də eləmişəm. Bunu qəbul edən də var, eləməyən də var. Bu da normal bir şeydir. Hərə futbolda bir cür görür, futbolun inkişafında. Amma mən nə demək istəyirəm və bunu niyə israrən bunu mən səsləndirirəm? Baxın, Sovet vaxtı bizdə ümumiyyətlə bir Neftçi olub, belə yuxarı səviyyədə. Demək olar, hamı peşəkar futbol deyəndə Neftçi barədə düşünüb. Sonra deyək ki, indi 9-cu zonada oynayan klublarımız olub, indi bölgə komandaları və s. Amma daha çox bu futbol məktəbləri olub. FŞM olub, Trudovol rezerv olub, nə bilim başqa futbol məktəbləri olub. Uşaqlar daha çox futbol məktəblərində yetişiblər və burada söhbət nədən gedir? Bir uşaq futbol məktəbində yetişən oyunçunun, o başın üstündə duran adamlar, rəhbərlərin bir amalı var: futbolçu yetişdirmək. Yəni bunun bir peşəkar klubu yoxdur ki, o deyək ki, fikri ora yönləndirdiniz ki, orada mən nəticə qazanacağam ya yox. Bugün biz hansı problemi görürük? İndi bəlkə bu problem birbaşa Qarabağa, Sabaha, Neftçiyə aid deyil, amma əminəm ki, hansısa bir şəkildə digər klublarımıza gedib dəyəcək və uzun illər mən bunu görmüşəm. Məcburən zorla oynanan bəzi şeylər heç də effekt vermir. Məsələn, elə klublar var ki, vallahi mən tam səmimi deyim, sabah qərar çıxsın ki, 4 yaş qrupu, onlar mütləq şəkildə 4 yaş qrupu ilə davam edəcəklər. Bugün bəzi komandalar həmin o yaş qruplarını sadəcə rəsmiyyətdə olsun deyə saxlayıblar. Baxırsan ki, nə iş gedir, nə oyunçu yetişir, nə şərait var. Sadəcə belə bir AFFA tərəfindən tələb qoyulub, o da o tələbi yerinə yetirir. Və mən indi istəmirəm bir adlarla gedim. Elə klublar var ki, 10 ildir, 15 ildir fəaliyyət göstərirlər. Bir uşaq belə ortaya çıxmıyor. Azərbaycan səviyyəsindəki belə deyəsən ki, məsələn, flankəsi sağ olsunlar yetişdiriblər. Ona görə mən nəyin tərəfdarıyam? Yaxşı olardı ki, bəli, ya AFFA tərəfindən, ya Gənclər İdman Nazirliyi tərəfindən regional və ya Azərbaycan tam ümumi olaraq və Bakı daxili futbol məktəbləri yaradılsın. Dövlətdən maliyyələşən, ya AFFA-dan maliyyələşən və onların məqsədi sırf futbolçu yetişdirmək olsun. Bugün bizim Aslan Kərimov kimi Azərbaycan futbolunun təhsilinin başında duran savadlı kadrımız var. Osman Rəhimov var, başqa adamlar var. Ən azı bunların əlinin altından bir məşqçilər keçirlər də. Bunlar yaxşı başa düşürlər ki, kim necə məşqçidir, kimin potensialı nədir. Bugün məsələn AFFA özü o futbol məktəbləri yaratsın. Söhbət lazım deyil böyük regional futbol məktəblərindən. Məsələn deyək, bir məktəbi yaradırlar, deyək ki, nə bilim filan Nəsimi rayonunda. Məsələn bir məktəbi yaradırlar 8-ci mikrorayon ərazisində və s. Və ora özləri bir koordinator qoyurlar, özləri məşqçilər yerləşdirirlər. Və bugün bilirsən ki, məsələn bunların maksimum yaş qrupu 17-yə qədərdir. Amma bütün yaş qruplarında və bilirsən ki, bu adamların başının üstündə duranlar var, bunlardan tələb var və bunlar maaşı, bunlara bütün o hər şey yaradılır ki, uşaq yetişsin. Sabah 17 yaş artıq kifayət böyük yaşdır. Oradan çıxan uşaqlar Qarabağa da gedə bilər, yaxşıları varsa Sabaha gedə bilər, 1-ci liqaya gedə bilər və s. Məsələ nədir? Bugün biz onu məcburiyyətdən eləyirik deyə faktiki həm də bir şey var da. Bax, AFFA tərəfindən klublara ayrılan vəsaitin mən bildiyim qədərini 500 min manatı uşaq futbolu üçün ayrılır. Amma sənəddə ayrılır, faktiki olaraq hansı şəkildə xərclənir ya xərclənmir onu bilmirik və çox komanda olduğu üçün o pulu da mən qınamıram. Mən belə baxanda 500 min dilə çox gəlir, amma indi bir şey nəzərə almaq lazımdır.
o 16, o 17, o 19 əvəzci komandalar il boyu səfərlərə gedib gəlir. Bir səfərin xərci nə qədərdir? Məsələn, bir dəfə mənə Firuz Abdullah dedi ki, bizim Səbailin Futbol Akademiyası bəlkə belə ölkədən yaxşılardır, amma biz bir ilə hesablamışıq ki, 1 milyon manata yaxın pul xərcləmişik. Əsasən də səfərlər. Bir gün qabaqdan göndərdik. Orada otelə yerləşmə var, qidalanma var, səfər xərcləri və s. məşqçilər var. Baxmadı nə qədər az eləsən də xərc çıxır da. Bu gün hər şeydə özün bilirsən, dərmanlar bahalaşıb, nə bilim inventarlar və s. nə bilim otel xərcləri və başqaları. Ona görə şəxsən mən belə görürəm ki, bizim çox ciddi çatışmayan cəhətlərimiz var. Bu nədir? Birincisi infrastruktur. Bax mən bizi İTV-yə verilişə çağırmışdılar, sabaha saxlamayaq. O verilişdə yadımdadır ki, indi oturub yenə analiz edirəm, yadıma düşür ki, mən o verilişdə Sərxan Hacıyevə deyirdim ki, qardaş, bizim əgər AFFAdan hansısa büdcədə pulumuz varsa, bunları nə santuşlara, nə başqa adama xərcləmək lazım deyil. Axırıncı qəpiyinə kimi infrastruktura qoymalıyıq. İndi mən keçən səfər danışıram. Bax, santuşa verilən bir təzminat oldu. İndi dəqiq deyə bilmərik, yazdılar ki, 4 milyon manata qədər də indi manat ekvivalentində. Bugün Binə stadionu var. Belə baxanda gözdən uzaq, könüldən iraqdır. Heç o da strukturuna görə heç bəyənilən bir infrastruktur deyil. Amma mən deyərdim ki, o hərdən o qəhrəman şəhər adları verirlər ölkələrdə. Mən deyərdim ki, bəlkə qəhrəman stadion adı vermiyorlar Binəyə. Ölkənin bütün aşağı yaş qrupları üzrə oyunlar, 1-ci liqa, 2-ci liqa, bir dənə boş yer olan kimi komandalar oradadır. Ölkə futbolunun ürəyi mən deyərdim Binədə döyünür. Məcburiyyətdən, çünki oynamağa yer yoxdur. İndi bir anlıq təsəvvür eləyin ki, o santuşa verilən təzminata məsələn deyək, 3 dənə Binə kimi meydança tikmək olardı. Hə, ola bilər o da ideal infrastruktur deyil, amma ölkənin müxtəlif yerlərində, deyək daha doğrusu şəhərin müxtəlif yerlərində 3 belə meydança olsa, bir Binə olur 4 meydançayı paylaşdırırsan bugün oranın yükünü. Bu artıq bir addım irəlidir. Və onda bilirsən mənə, hətta orada bizim həmkarlarımız da indi xatırlayıram, mən o deyəndə ki, infrastruktura pul yatırmaq lazımdır. Sərxan Hacıyev mənə deyirdi ki, hadisələrə qabaqlamaq olmaz, qoy o inkişaf strategiyası yazılsın, bu doğru deyil, filan peşməkan. İndi elə alındı ki, nə inkişaf strategiyası tam hazırlanmadı, nə də heç bir infrastruktur qurulmuyor. Halbuki mən yenə deyirəm, bugün bizim ilk növbədə çatışmayan, ilk növbədə axsadığımız nöqtə birincisi infrastrukturdur. Mən belə görürəm, mənim baxışımdır. Bu məşqçi də indi belə baxanda ta qədimdən bizim yaxşı məşqçilərimiz olub, baxırsan ki, məşqçi də özü maariflənər, öyrənər, oxuyar, nəsə tətbiq eləməyə çalışar. Futbolçu da elədir ki, yabanı bitki kimi ortalığa çıxa bilər, yetişər. Amma meydançadır ki, bu nə yabanı kimi, nə öz-özünə yetişəcək bir şey deyil. Bunu tikməlidirlər, bunu qurmalıdırlar. Bəla buradadır. İkincisi, var kəmiyyət, var keyfiyyət. Mən dediyim kimi, bugün komanda sayını mütləq şəkildə 11-12 tələb qoymaqla olmur bu işlər. İllər göstərdi ki, olmur. Əgər ümumiyyətlə bir də bir şey var da, ağıllı adam olmamız. Əgər biz bir proqramla məsələn 15 ildir gedirik və 15 ildir ortalığa Azərbaycan futbolunda mənə görə bizim öz yetişdirdiyimiz oyunçulardan 4-5 nəfərin adını çəkə bilərik ki, məsələn, bugün bir Elvin Cəfərquliyevdir, Toraldır, belə indi ağlım kəsəndən, Bəhəllu diri oynaya bilər. Buna qədər bir Mahir getdi. İndi yaxşıdan pisdən xaricdə. 5-6 nəfər. Hə, o da deyə bilmərik, yəni top kateqoriyaya gedər, dağıdar, sökər, amma indi çıxıb da yetişib. Və qalan, əgər 6-dırsa çox azdır. Hələ bunu nəzərə alaq ki, Bakı böyük pullar buraxıb uşaq futboluna, Qəbələ böyük pullar buraxıb uşaq futboluna. Bugün Qarabağla Sabah nəsə iş görürlər də, indi bir yatırım eləyirlər uşaq futbolu. Neftçi indi son illər nəsə orada da indi əslində bir dönəm onların da yaxşı bir nəsil futbolçusu var idi. O Mirhüseyn Seyidovgilin, Arazgilin bir nəsli oldu falan. Amma yenə də azdır. Demək ki 15 il biz bir yol getmişik. Bu effekt verməyibsə, mən elə başa düşürəm ki, bu yolu biraz dəyişmək lazımdır. Nə etməliyik? Bəlkə lazım olar komanda sayını azaldaraq, amma keyfiyyəti qaldıraraq. Keyfiyyəti nəyin hesabına? Bəlkə infrastrukturdur. Bəlkə məsələn, deyək ki mən klub prezidentiyəm. Mənim qabağıma 11 yaş qrupu tələbi qoyurlar. Bu o qədər effekt vermir. Amma 4 yaş tələbi qoysalar, mən keyfiyyətli 4 yaş qrupu çıxara bilərəm ortalığa. Keyfiyyətli. O 4 yaş qrupundan bəlkə bir 2-3 futbolçu yetişər 5 ilə. Bugün faktiki 15 ilə klub var, bir oyunçu yetişdirmir. Amma biraz mövzu indi avtomobil mühəndisliyi çox uzun. Amma mənim ilkin baxışım odur ki, biz kəmiyyətdən qaçıb keyfiyyətə köklənməliyik. Bir də ki, elementar bir şey var da, yəni oynamağa futbol üçün yer yoxdursa, bu uşaq harda oynamağı öyrənməlidir. Bu elementar bir şeydir. Bunu bilmək üçün dahi olmağa ehtiyacı yoxdur. Bunlar aradan götürülməsə, Azərbaycan, bax, mən dəfələrlə oxuyuram,
o gün baxıram, o bizim futbolçudur da, Zirədə oynayan oğlan adı yadımdan çıxdı. Cəlal. Yox, Qırğızstana getdi. Rüstəm idi. Hə. Qırğızstanda deyir 16 komandadır. Qırğızstan çempionatında. İndi mən bilmirəm necə 16-dır da. İndi bizdə də 12 illə görə problemlər çıxır. Amma sözümü ona gətirəm ki, məsələn, mən bir dəfə Çexiya haqqında yazı oxumuşdum. Avtomobil bəlkə sizə maraqlı gələr. Deyir Çexiyada hətta klinikalar var, nə bilim xəstələr. Onların həyətində belə süni meydançalar var, normal şəraitdə və şəkildə. Biz bu gün hər yerə ot eləmək olmaz, da bir ciddi problemdir. O saxlamaq, ümumiyyətlə maliyyələşdirmək də çətin olar. Amma ən azından eybi yoxda balaca uşaqlar üçün keyfiyyətli süni deyiriksə, bunu çoxaltmalıyıq. Balaca o üzr istəyirəm, o çərçivəyə salınmış meydançalardan söhbət getmir. Bu normal 105-68 standartlarından söhbət gedir ki, heç olmasa birinci addım olaraq Bakı şəhərində 10-15 belə keyfiyyətli meydança salınmalıdır və sulanmalıdır. Bəzən avtomobil bizdə belə şey var, mən görmüsü yox. Bəzi olimpiya komplekslərində görürsən salıblar bunu. Birisi altı bərbaddır, betonlu oynamalı. İkincisi sulamırlar. Bunu sulamırsansa burada həm o korlanacaq, həm uşaqları istədiyi futbol sürətinə alışamayacaq. Həm də baxırsan ki, bunu eləsə axıra kimi elə, normal elə. Yəni mən deyirəm ki, ölkə belə deyək, götürəndə böyük alınır. Şəhərdə Azərbaycanın o deyək ki, Bakı götür Abşeron yarımadası, nə bilim. Burada bir 10-15 lazım deyil tribunalar hamısı olsun. Amma 10-15 futbol oynamaq üçün münasib olan keyfiyyətli süni meydançalar salınsa, heç olmasa uşaq futbolu rahat nəfəs ala bilər. Yoxsa bu cür davam eləsə vallahi mənə elə gəlir ki, yəni birinci baxışımızı dəyişməliyik hamımız. Yəni əgər biz nə istəyirik? Yəni birinci vizyonumuzu dəqiqləşdirməliyik ki, biz ölkədə əgər həqiqətən futbolun inkişafını istəyiriksə, öncə uşağı fikirləşməlisən, futbolçunu. Yəni vizyonumuz öncə uşaq olmalıdır. Yəni bu futbolçu ki, bu bizim 10 ildən sonra deyə biri 10 yaşlı uşaq 20 yaşına çatanda bizə bəhrə verməlidir. Bu 10 ildə proses necə gedibsə, 20 yaşında elə bəhrəsini görəcəksən. Bu keyfiyyət aşağı da ola bilər, yuxarıda ola bilər. Ona görə vaxt itirmədən bu günə kimi əgər nələrsə düz eləməmişiksə, nələrsə istədiyimiz kimi olmayıbsa, mənə elə gəlir ki, indi müəyyən dəyişikliklər baş verir, amma hər kəs yenə də bir sistematik bir iş gözləyir. Ümid eləyək ki, yəni bu sistematik iş qurular və qeyd etdiyiniz kimi o akademiyalar 1-dən 8-i tikilməsə də bir-bir də olsa, qoy 2 ilə tikilsin, 3 ilə tikilsin, 5 ilə tikilsin, amma o strategiya ən azından proses başlasın yəni, və bitəcəyi günü biraz gec də olsa əybi yox. Yəni hamı səbr eləyər, amma belə deyək, ümid eləyər ki, qarşıda dəyişikliklər baş verəcək. Mənə elə gəlir ki, hal-hazırda müəyyən bir tərpəniş var. Müzakirələrin getməyi elə istər mediada, istər federasiyanın daxilində müəyyən dəyişiklikləri gətirib çıxarda bilər. İndi bugün il təzə dəyişib, yəqin ki, yeniliklər bundan sonra ümid eləyirik ki, olar. Amma bugünkü şəraitlə də futbolçunun yetişdirilməsində əlimizdən gələn əməlliklər biliriz. Bunu biz hər bir məşqçilərimizlə də danışırıq. Çünki getdiyimiz turnirlərdə də görürük ki, bəzi turnirlərdə ideal meydançalar da olmur. İtaliya turnirə gelirsən, bir 16 yaşlı komandamızı aparmışıq. Adlı sanlı komanda olur. Roma kimi, Fiorentina kimi, Empoli kimi. Amma yenə də süni meydança olub. Ən azından standart olub. Düzdür. Amma belə ot meydança hər bir turnirdə olmur. Düzdür, ot olan meydançalarda da oynamışıq. Amma baxırsan ki, yenə də onlarda da bu şəraitdə belə futbolçular yetişir. Demək, ən vacibi meydançadır, amma turnirdə ondan da vacib məsələlər var imiş ki, və biz onun da üzərində ciddi iş aparmalıyıq. Bu, təbii ki, məşqçilərin maariflənməsi çox önəmlidir. Ki, verilən məşqlər futbolçuların inkişafına çox töhfə verir. Yəni, bugünkü Avropadakı məşqçilərin tətbiq etdiyi metodologiya ilə bizim uşaq futbolunda bir çox yerdə tətbiq olunan məşqlərin arasında böyük fərq var.
demək olmaz hamısında, amma durub müqayisə eləsən, hansı bir məşqləri izləsən, o fərqi hiss eləyəcəksən. Fərq nədən ibarətdir? Ən azından o intensivlik ki, məşqlərdə var Avropada. Bu gün bizim uşaq futbolunda hər belə deyək, məşqçinin verdiyi məşqi görməyə bilərsən. Amma demək olmaz ki, hamısında üzərində çalışan məşqçilərimiz də var. Yəni məşqçi verə bilmir, uşaq eləyə bilmir, onu başa düşürəm. Təbii ki, məşqi quran məşqçi olur. Amma o qurulan məşqdən intensivlik yaranır təbii ki. Yəni, uşaq da ona alışqanlıqla gəlib çıxa bilir. Bir məşq, iki məşq, bir ay, bir il və alışır o intensivliyə. Təbii ki, monoton məşqlər olduqca da uşaq da o monotonluğu öyrənir. Dediyim kimi, yəni bir çox məsələlər var. Ən vacibi meydançadır, təbii ki, infrastrukturdur. Amma deyək ki, bu dəqiqə bizə ideal meydançalar versə, biz 5 ilə 10 ilə yüksək səviyyə futbolçu yetişdirə bilərik. O da bir sualdır. Çünki digər amillər də var ki, təsir edir futbolçunun yetişməsinə. Bugün elə akademiyalar var ki, çox ideal akademiyalar var. İllərlə biz bunu Şerif Moldovasını, Qayratı qeyd edə bilərik. Amma Avropa səviyyəsində istənilən səviyyədə çıxardıb ortalığa futbolçu verə bilirlərmi? Olsa bəlkə bir nəfər olar, yanılmaz. Yenə də deyirəm, yəni bir çox məsələlər var. Ən vacibi meydançadır təbii ki. Amma tək meydança ilə deyil, məşqçilərdir, futbolçuların belə deyək, həkim tərəfi var onların bərpa tərəfləri var. Onlara psixoloji yanaşmalar var, fərdi keyfiyyətləri var ki, onları inkişaf etdirmək lazımdır ki, bir struktur nəzərimizə gətirsək, qarşımıza bir struktur qoysaq, bir çox profillər var ki, bugün bizim klublarda bu mövcud deyil. Biz bu qədər səfərlər edirik. Mən şəxsən nəinki Çempionlar Liqasındakı getdiyimiz klublarda tanış olduğumuz akademiya strukturları, fərdi də belə getdiyim bu Asif Əsgərovun EKA-da bizi təmsil etdiyi qurumun təşkil etdiyi konfranslar olur ki, 3 gün, 5 günlük hansısa bir klubun akademiyasında metodologiyaları ilə, onların strukturları ilə ümumi tanışlıq konfranslar olur. Yəni, bir çox yerdə görürsən ki, geniş struktura sahibdirlər. Ki, bu struktur bizim heç bir akademiyamızda mövcud deyil. Demək ki, o adamlar bu strukturu lazımdır ki, eləyirlər. Bir adicə futbolçuların sosial həyatları var ki, onun departamenti mövcuddur akademiyada. Bizdə bugün desən ki, sosial departament yaratmaq lazımdır. 5 nəfərdən ibarət. Bu 5 nəfər futbolçuların gündəlik həyat tərzini nəzarət edəcəklər, valideynlə danışacaqlar. Uşağın qidasının vaxtını, nə yeyəcək, məktəbdən çıxdı, zəng eləyirlər. Məktəbdən çıxdı, gəldi, məşqdən çıxdı, zəng eləyirlər valideynlə, gəldi, çıxdı. Axşam saat 10-da nəzarət edirlər, yatdı mı, yatmadı mı? Yəni bu səviyyədə işləyən akademiyalar var ki, biz bunu bugün müzakirə eləməyə heç hazır deyilik. Bu hələ bunun bir dənə departamenti. Orada psixoloji departament var, diyetoloji departamentlər var, nə bilim, fiziki departament var, məşqlərini oturub ancaq müzakirə eləyirlər. Scouting departamenti var ki, biz yavaş-yavaş istəyirik bunları yarada, hərə bir nəfərdən ibarət. Amma Avropada artıq bunlar bir departamentə çevrilib. 5 nəfərdən ibarət, 6 nəfərdən ibarət, 8 nəfərdən ibarət. Demək ki, böyük yatırımlar tələb edir bir futbolçunun yüksək keyfiyyətli futbolçu yetişdirməyə. Bugün Benfica'nın yalnız statistikasını sizə desəm, artıq o bizə məlum olacaq ki, hər bir yatırımda da, düzgün yatırımda gəlir əldə etmək mümkündür. Təbii ki, bizim lokasiyamızda da önəm daşıyır. Benfica'nın yerləşdiyi lokasiya Avropaya, Afrikaya, Latin Amerikaya yaxın bir mövqe lokasiyadır. Amma Benfica'nın bugün gördüyü işi düşünürəm ki,
bir nümunə kimi göstərmək yaxşı olardı. Biz onlarla söhbətdə, yəni nə qədər yatırım etdiklərini soruşduqda, deməli 20 il bir statistika keçirilib ki, 20 ildə xərclənən maliyyə akademiyaya nə qədər sərf olunub. Bu təqribən 200 milyon civarında qiymətləndirilir. Bu ilə böləndə, 20 ilə böləndə hardasa bir 10 milyon ilə sərfiyyat çıxardır ortaya. Bu qazanc soruşanda ki, nə qədər qazanc əldə olunub, bu ərəfədə futbolçu satışından 700 milyona yaxın qazanc əldə ediblər. Demək ki, bu 3 dəfədən çox hətta kluba qazanc gətirib. Bəzi klublar var ki, akademiyanın satışından klubu idarə edirlər. Bu Avstriyan Lask komandasını bilməm eşitmişsiniz, yoxsa eşitməmişsiniz. Artıq o qədər inkişaf edib ki, o klub bu sistemdən, akademiyanın sistemindən əsas komanda artıq konferans liqasında çıxış edir. Yəni artıq əsas komandada büdcəsi yüksəldikcə hədəfləri də yüksəlir. Yəni baxır, yəni biz nə istəyirik? Yəni biz həqiqətən sistematik bir iş qurmaq istəyiriksə, bu böyük bir sərmayə tələb edir və belə deyək, peşəkar bir iş tələb edir və geniş struktur istəyir. Tək belə deyək, meydança ilə kifayətlənmir. Bugün 5 dənə meydança versələr, amma sənin lazım olan strukturun yoxdursa, o işi görə bilməyə bilərsən. Yəni bizim mövcud olan strukturumuzla meydançaların tək olmağı kifayət eləməyəcək. Lazım olan struktur o deməkdir ki, sən hər şeyi nəzarətə alırsan, hər şeyi sistematik şəkildə görürsən. Ondan sonra təbii ki, düşünürəm ki, nəyisə əldə eləmək olar. Avtonom müəllim, elə infrastrukturdan danışmışkən, futbol ictimaiyyətində kifayət qədər açıq olan, məlum olan bir mövzu var. Qarabağın da məsələn infrastrukturla bağlı problemləri var və bu problemlərin başında Qarabağ tərəfinin gətirdiyi səbəb odur ki, yer məsələsi. Hazırda Azərsunda yerləşir komanda və infrastrukturun da orada olması çox istənilir. Az qala bir nömrəli tələb kimidir, amma heç cür o məsələ çözülmür. Ona bir də sizin baxışınıza alaq. Bu nə dərəcədə vacibdir? Ümumiyyətlə proses necə gedir orada? Yəni bayaq qeyd etdiyim kimi, yəni çox önəmli məsələlərdən biri infrastrukturdur. Hansı ki, o infrastrukturun bu gün başlansa, yenə də biz bir neçə il gözləməli olacaq. Çünki o bir aya, 2 aya hazır olan bir məsələdir. Təbii ki, yer verilsə, qısa müddətdə meydançanı əldə edə bilərsən, süni örtüklü meydançanı, amma biz danışırıqsa akademik səviyyədən nəsə infrastrukturu əldə edək, ona illər tələb olunacaq. Və bugün klubun belə bir istəyi mövcuddur. Yəni mən artıq 2 il yarımdır bu klubun akademiyasında fəaliyyət göstərər, görüşlərim də tez-tez olur rəhbəri ilə. Və belə bir istək, belə bir arzu var. Ancaq bilmirəm bu necə olmalıdır. Bu yer məsələsi biraz artıq geniş müzakirəyə çevrilib. Bu yer alınmalıdır, yoxsa dövlət tərəfindən bizə təqdim olunmalıdır. Amma sizə əmin edirəm ki, bizim rəhbərliyimiz bugün əgər qərar verilsə ki, Qarabağa yer ayrılır filan, bizə uyğun olan yer, dərhal akademiya tikilişinə başlamağa hazırlıq. Yəni bu hətta belə deyim, müasir tələb olunan akademiyaların parametrlərinə uyğun. Çünki hər dəfə bu söhbət öz daxilimizə getdikcə də belə istəyin həm əsas komandanın məşqçiləri, həm rəhbər şəxslərimiz bunun çox önəmli olduğunu və biz buna hazır olduğumuzu vurğulayırlar. Amma bu necə həll olunmalıdır? Təbii ki, onun həlli yolunu birgə axtarmalıyıq. Bu tək klubun üzərinə də və ya tək federasiyanın üzərinə də yükləmək olmur.
Bunu yəqin ki, aidiyyatı qurumlar da dəstək verməlidirlər. İnanırıq ki, yəni qısa müddətdə bundan da bir xəbər çıxar. Çünki vaxt getdikcə də artıq mən 2 il yarımından qabaq bura gələndə bu mövzu qalxmışdı yenidən. Hətta futbolçu oynadığımız vaxtdan bu mövzu gedir. Qarabağda oynadığımız vaxtdan bu artıq 15 ildən çoxdur. Amma bu günə kimi də bir ortaya müsbət qərar verilmir. Sırf detal olaraq soruşsaq, orada yəni siz də indi akademiyanın koordinatoru olaraq əsas istək nədir? Yəni niyə sırf orada olmalıdır? Niyə sırf yəni layihəmi ora hesablanıb yoxsa necə? Bir də ki, cəmaət arasında indi görürəm sosial şəbəkələrdə yazanlar var ki, özü bəlkə düşünülməmiş yazırlar bunu ki, Ağdamda gedib tiksin Qarabağ Akademiya niyə Bakıda tikir? Hərçənd ona izah eləmək çətindir ki, Ağdamda birdən-birə 300-500 uşaq tapıb necə futbolla məşğul olan. Yəni bunun üçün bəlkə özü üçün bəlkə bir 15-20 ildən sonra bunu tam eləmək olardı, orada köç olar, insanlar şəhəri doldurar, eləyər, ailələr olar. Amma bugün yenə də bu suallar, fikirlər atılır ortaya ki, bilərəkdən, bilməyərəkdən kimsə ürəyindən gəldir ki, yox, Ağdam klubu Ağdamda uşaq yetişdirməlidir. Ümumiyyətlə bu situasiyanı siz necə görürsünüz? İnşallah, məncə Ağdamda da inşallah biz akademiyamızın tikilişini bir gün görəcəyik hər birimiz. Artıq orada böyük işlər gedir, stadion tikilişinə start verilib. Orada mərhələli məncə iş gedilməlidir. Çünki orada qeyd etdiyimiz kimi yaşayış ən önəmli məsələ o yaşayışın qayıtmasıdır ki, orada dünyaya gələn uşaqların vaxt alacaq və ya buradan ora köçən uşaqları ora cəlb etmək üçün biraz zamana ehtiyac olacaq. Amma biz o zamanı gözləyib məskunlaşdığımız bir gün Bakı şəhərində akademiya tikməyib oranı gözləməyimiz də doğru fikir deyil. Mənə elə gəlir ki, Qarabağ Ağdamda tiksə belə bir müddət Bakı şəhərində məskunlaşmağı davam edəcək və bu ola bilər ki, həm orada, həm burada fəaliyyətini davam etdirsin klub.